Bu ay məhz müsəlmanlar, möminlər, Allaha ibadət və itaət edənlər bağışlansın deyə gəlir. Rasul sallallahu aleyhi və səlləm günlərin bir günü minbərə qalxan zaman 3 dəfə amin, amin, amin deyir. Səhabələrə təəccüblü gəlir. Çünki belə bir hal görməmişdilər. Ya Rasulallah, sən nəyə 3 dəfə amin dedin? Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, Cəbrail mənim yanıma gəlib dedi ki, ey Muhammed, valideynlərindən hər ikisi, yaxud da biri sağ ola, hələ də cənnəti qazanmamış övlad rüsvay olsun. Cəhənnəmdə üzüstə sürünsün. De amin, mən nə dedim amin. Mələklərdən olan elçi dua edir, insanlardan olan elçi amin deyir. Ən üstün, ən fəzilətli mələk Cəbrail aleyhissalam dua edir, ən üstün, ən fəzilətli peyğəmbər və insan Muhammed sallallahu aleyhi və səlləm amin deyir. Belə bir dua qəbul olmaya bilərmi? Ey Muhammed, sənin adın çəkiləndə sənə salavat deməyən şəxs cəhənnəmdə üzüstə sürünsün, rüsvay olsun. De amin, mən də dedim amin. Ey Muhammed, Ramazana çatıb bu aydan günahları bağışlanmamış halda çıxan şəxs cəhənnəmdə üzüstə sürünsün, rüsvay olsun. De amin, mən də dedim amin. Ona görə qardaşlar, bax bu ay çalışmaq lazımdır ki, günahlarımız bağışlanmış və təmizlənmiş halda bu aydan çıxaq.